Salam Elçin, necəsən? Yaxşam, sağ ol. Sən necəsən? Sağ ol, təşəkkür edirəm. Mən səni tanıyıram. Sadəcə istərdim özünü təqdim eləyəsən bizim auditoriyamıza özün barədə. Burada BƏR-də -E nə zamandır, nə ilə məşğulsan? Öz profilinə bağlı. Sağ ol, sizə xoş gəlmisiniz. Adım Elçin Məmmədov. BƏR-də -E ildə 4 il olacaq. Hı -hı. Burada Fortinet şirkətində Computer forensics hansı ki Azərbaycan dilində tərcüməsi rəqəmsal məhkəmə ekspertizası, cyber security kibertəhlükəsizliyin bir domenidir. Eee, mən onun mütəxəssisiyəm. Və e, hə, mən hə, həm real eee kibər insidentlərə baxıram, həm də ki e, həyatda baş verən cinayətlərə, mm -hmm. e, hansı ki ölüm hadisələri, oğurluq hadisələri mm -hmm. və bunların elektronik dünyada buraxdığı izlərin araşdırılmasında bu araşdırılmasında həm iştirak edirəm. Belə maraqlıdır, çox maraqlıdır. Daha öncə ə, bura köçməmişdən öncə bu, yəni bu skopda, yəni bu istiqamətdə çalışırdınız yoxsa? Bəli, bəli, mən ISCO-da bunun təhsilini Hı -hı. almışam ə, həm də orada ki şirkətdə işləmişəm və ordakı işlədiyim şirkət daha çox bayaq Hı -hı. Ə, misalını çəkdim, real cinayətlərin araşdırılmasıdır. Hı -hı. İndi isə daha çox kiber hadisentlərə cavab ə, Analizə, deyil, ca bəli. analizi Hadsədən və onurasıdır. Bəli, hadisədən sonra ki ə, onun araşdırılması, ə, reportlaşdırılması da iştirak edirəm. İndi şirkətlərin adlarını çəkmədən sadəcə ümumi bir yanaşma fərqi varmı məsəncə ISCOST ilə və ya burdakı yanaşma ilə bizə qarşı. İsko stadakı şirkətlər biraz hökumətə yaxındı deyə oradakı oradan hökumət işləri, layihələri daha çox Hı -hı. alınır və ona görə hökumət o şirkətlərin menecmentlərindən tələb edir ki, götürdükləri mütəxəssislər hökumətin müəyyən etdiyi o bəyin etdiyi güvənlik tələblərinə cavab versinlər. Aydın. E, e, mən bildiyim qədərlə sənin bir də təşəbbüsün də var, mentorluq və yaxdı bu e, cyber securitydə, kibertəhlükəsinə bağlı yeni başlamaq istəyənlərə mentorluq göstərmək istəyirsən. Bu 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 proqram barədə nəsə demək, əgər hal-hazırda varsa, əgər hazırdırsa bir şey demək istəyirsən. Yəni yeni gələnlər üçün bəlkə maraqlı olar. Bəli. Bəyə, ə, bəyə, bizim ə, ə, tək məni yox, əslində bunu şəhbəsdən bir neçə fərqli Hı -hı. dostlarımız var. Mən bura gələndə gördüm ki, indi də əslində özümdən başqa burada kibertəhlükəsizlik mütəxəssisi yoxdur və böyük bir bazar var, Hı -hı. amma və bazarda işçi mütəxəssis tələbi getdikcə artır. Və fikirləşdim ki, məhz təcrübələrimi bölüşüm, Hı -hı. həm onların bu, bu yolda getdiyi yolda onlara zaman-zaman da olsa yol göstərim və başlamışıq bir neçə həftədir artıq qrup layihələrimiz olur, həm kodinq tərəfdən, həm öz işlədiyim sənayenin başqa texniki detallarına yönəlik treyninglərimiz olur. Maraqlıdır. Çox sağ olun ətraflı məlumat üçün. Bu sonda bir ki, məqamla bağlı soruşmaq istədim, bu biləsən hər kəs süni intellektdən danışır. bir yeni dövəm dəyişikliyi baş verir ümumiyyətlə texnologiya sahəsində və texnologiyanın bu digər sahələrə təsiri çərçivəsində. Bu prizmadan sizcə kibertəhlükəsizlik daha əvvəl, yəni əvvəlki dövrlərdə daha önəmli idi yoxsa indiki dövrdə və ya bu dövəm dəyişikliyində hər hansı bir fərqli nə də görürsüz belə deyək siber təhlükəsizlik təbii ki bütün ə, sahələrə peşəkar sahələrə təsir olacaq. O cümlədən başlayın. Süni intellekt bütün sahələri təsirləyəcək, o cümlədən kibertəhlükəsizliyə. Bunun ə, hələ ki bizim sahədə təsirlərini çox hiss etmirik, amma bizim sahədə ə, belədir ki, proaktiv, reaktiv var. Yəni əvvəlcədən sistemləri qorumaq mm -hmm. ya da ki artıq ə, kompromisa uğramış sistemləri araşdırmaq. Mən süni intellektin kibertəhlükəsizlik üzərindəki təkamülü var idi və mm -hmm. evolusiyaya evolusiya kimi təsiri o olardı ki, ə, necə ki sinoptiklər məlumat verir 3 mm -hmm. gün, 5 gün sonra yağış yağacaq, fən qopacaq, mm -hmm. az çox düz çıxır. Süni intellektual in, süni int intellektual da ki bizim sənayədə belə bir ıı, yenilik gətirə bilər ki insidentlərdən, gələcək insidentlərdən xəbər versin. Aha. Hansı ki log yoxdur əlində, kompüterə girişi yoxdur, təmizdir kompüter və möhtəşəm şəkildə ıı, qorunur. Aha. Amma sənə proqram xəbər verir ki, bir həftədən sonra ataqlar olacaq. Yəni keçmiş hadisələr əsasında gələcəyi proqnozlaşdırır. Bu naxışlara, paternlara əsaslanıb, bunları əsaslanıb deyir ki, ə, artıq dediyim kimi bir texnolog yoxdur. Heç kim toxunmayıb kompüterə, nə network vasitəsilə, fiziki. Amma sənə xəbər verir ki, yaxında sinoptiklərin yağış yağacağı məlumat kimi, deyir ki, yaxında kibər hücumlar gələcək, ə, xüsusən bu kompüterə, ya bu serverlərə və bu nöqtəyə. Çox maraqlı məqama toxundu. Məsələn, indi həm bu sualı deyir bəzən, məsələn, sizcə süni intellekt bizə özü təhlükə olacaqma, yoxsa yox? Məsələn, avtomatik hər hansı bir, məsələn, Hollywood kinolarında bilirsiniz, məsələn, kompüter nəzarətə gətirir və digər bir hər hansı bir şatdown eləyir və hər hansı bir şey edir. Yəni sizcə düşünürsüz süni intellekt gələcəkdə məsələn nəzarətdən çıxa bilər və ya hətta özü bir təhlükə ola bilər, yoxsa? mən nəzərdən çıxacağına inanmıram. Yəni kimlərin əlinə keçəcəyinə ki, bağlıdır bu. İnsanların xoşniyyəti ola bilər, bədniyyəti ola bilər. Və bunların bunların üzərində artıq bizə təhlükəmə olacaq, bizə daha həyatımızı daha da yaxşılaşdıracaq. Buna görəcəyəm, amma mən inanıram ki bu, bu daha yaxşı olacaq hər hal üçün. Olacaq. Ya inanıram, bilmirəm. <laughs> bilmək və inanmaq arasında <laughs> pozitiv notlar incə tizi var. Ona ona görə inanıram ki, daha yaxşı olacaqsan indi. Təşəkkür edirəm elə üçün. Sonda bura gəlmək istəyən, ya yəni, Silikon vadisinə gəlmək istəyən istərir texnologiya sahəsində çalışmaq və qeyri texnologiya. Onlara tövsiyəniz nə ola bilər? Yəni gələcəkdə. Bura gəlmək istəyən, əgə, ə, ümumiyyətlə Amerikaya gəlmək istəyən Azərbaycanlıları, onlar ə, hamı gələ bilər. Hı -hı. Ə, əsas odur ki, məqsədlə bir şəkildə gəlsinlər. Hı -hı. Ə, bura gəlib ə, bir şəkildə tutanaram, Hı -hı. bundan kömək istəyirəm. Təbii ki, hamı, hamı kömək eləyər, amma planlı, məqsədlə bir şəkildə gəlsin. Biznes quracaq vəsaitlə gəlsin, Hı -hı. oxumaq istəyən yenə vəsaitlə alına gəlsin. Və gələnləri də mən onu tövsiyələrdim ki, öz, öz background-una, yəni keç peşəkar keçmiş yes. həyatına aid işlər görsünlər və heç bir problem yoxdur karyeradan dəyişməkdə. Amma əsas ə, fokus olsunlar öz background-una. Burda istərlə yeni bir magistratura eləsinlər, istərlə sertifikat alsınlar, istərlə 6 aylıq extension oxusunlar. Amma ə, mən tövsiyə edərdim ki ə, öz bildiyi işlərlə məşğul olsun. olsunlar, məqsədiyə uyğun olsunlar. Bəli.